Bəli, ötən gündən hər kəs elə görüntülər yayıldığı andan müzakirə etməyə başlayıb hadisəni. Təbii ki, biz hüquqi tərəfini də araşdırmışıq, odur ki, diqqətiniz bizdə olsun, davam edirik. Heyvandarlıq və quşçuluqda istifadə olunan 72 növ yem və yem əlavələrinin satışından əlavə dəyər vergisi tutulmayacaq. Nazirlər Kabinetinin bugün imzalanan qərarı ilə satışı vergidən azad olunan yem və yem əlavələrinin siyahısı təsdiq edilib. Qərar ölkədə yem məhsulları bazarının inkişafına hesablanıb. Xatırladaq ki, bu ilin mayından sözü gedən məhsulların idxalına görə rüsum tətbiq edilmir. Sabirə